Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala ashrafil anbiya wal mursalin. Nebiyina Muhammedin ve ala, ala alihi ve sahbihi ve men tabi'ahum bi ihsan ila yawmiddin. Amma ba'd. Essalamu alaykum ve rahmatullahi ve barakatuh. Uca Allah'ın vefaqəti ilə tefsir dərslərimizə qaldığımız yerdən davam edirik. Bu gün inşallah Fatiha surəsinin son ayələrini 6-cı və 7-ci ayələrini təfsirini öyrənəcəyik. Bundan öncə Fatiha surəsinin ilk ayələrinin təfsirində gördük ki, burada bir Allahu Taala-nı tərifləmə var. Ona həmd etmə var. Onu ucaqlatma var. Onun ad və sifətləri ilə onun aləmlərin Rəbbi olmasını bildirməklə ona kamil bir şəkildə həmd var. Və qul Bu həmd, bu sənanı, bu tərifi öz Rəbbinə etdikdən sonra münasibdir ki, öz Rəbbindən bir şeylər istəsin, dua etsin. Başdırdı Elhamdülillahi Al rəbbil aləmin. Həmd aləmlərin Rəbbü olan Allah'a məxsusdur. Ər-Rəhmanir-Rəhim, rəhimli və mərhəmətliyə. Məlikiyəvmiddin, din gününün sahibinə. Bu tərifləri edir sənanı etdikdən sonra 6-cı və 7-ci ayələrdə buyurur ki: İhdinas-sıratal-mustaqim. Bizi doğru yola yönəlt. Sıratal-lezina en'amta alayhim, ğeyril-magdubi alayhim vəl-dadallin. Nəmət bəxş etdiyin kimsələrin yoluna. Qəzəbə uğramışların və azmışların yoluna yox. Bu da artıq qulun öz Rəbbini təriflədikdən sonra onu ucaltdıqdan sonra onun qulu olduğunu qəbul etdikdən sonra ortaq buyurur ki, sonraki ayədə iyake nəbudu ve iyake nesta'in biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Artıq bütün qulluğunu öz Rəbbinin qarşısına qoyur. Onu həm sənə aid edir, tərifleyir və öz qulluğunu, özünün qul olmasını, qulluğunu Rəbbinin qarşısında etiraf eləyir. Biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək dilərik. Sonra dua edir. Bizi doğru yola yönəlt. Nəmlət bəxş etdiyin kimsələrin yoluna yönəlt. Qəzəbə uğramışların və azmışların yoluna yox. Əgər bir qulun bu duası qəbul olarsa, mücərrədən bu ihdinə sıratul mustaqim bizi doğru yola yönəlt. Bu duası qəbul olarsa, o qul artıq xoşbəxtlərdən, hidayət olunmuşlardan doğru yolu tapmışlardan ola. Çünki Rəbbimizin hidayət etdiyi şəxsi heç kim azdıra bilməz və Rəbbimizin yönətdiyi həmin o doğru yoldan da doğru yol ola bilməz. Ona görə bu dua çox əzəmətlidir. Bu dua çox əzəmətli bir duadır. Namaz qılarkən hər rükətdə biz bu duanı edirik və bu duanı tədəbbür edərək, bu duanın mənasını anlayaraq bunun bir Do, Rəbbimizdən bir rəca olmasını düşünərək bunu oxumaq lazımdır. Oxuyarkən bu Ehdənə Sıratal-Mustaqimə gəldikdə bax bu düşüncəylə, bu təfəkkürlə, bu tədəbbürlə etmək lazımdır ki, mən Rəbbimi təriflədim. Rəbbimin qarşısında qul olduğumu boynuma aldım. Yalnız ona ibadət edəcəyimi ona söz verdim. Yalnız ondan yardım diləyəcəyimi ona söz verdim. İndi isə məni ən doğru yola yönəltməsini istəyirəm. Ehdinə sıratal-mustaqim. Bizə doğru yola yönəlt. Bax bu bu tədəbbürlə, bu təfəkkürlə durmaq lazımdır Rəbbimizin qarşısında namazda. İbricərir rahiməhullah deyir ki, ümmət və təfsir alimləri icma aliiblər ki, burada sıratal-mustaqim deyəndə özündə heç bir əyrilik olmayan aydın bir yol nəzərdə tutulur. Bax biz deyirik ki, bizi doğru yola yönəlt. Bax bu doğru yol nədir? Özündə heç bir əyrilik olmayan aydın doğru bir yoldur. Siratın da izahına gəldikdə biz deyirik ki, bizi doğru yola yönəlt. Həmen bu sirat kəlməsinə də gəldikdə bəziləri deyib ki, bu Allahın kitabıdır. Bəziləri deyib ki, bu İslamdır. Bəziləri deyib ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləm dedi. Bəziləri deyib ki, bu haqqdır, bəziləri də deyib ki, bu Qurandır. Hər bir halda, hər bir halda bunların hansına yönəlsən, biz elə ki, bizi doğru yola yönətd. Həmin bu doğru yol deyəndə, istər Allahın kitabı nəzəriət olsun, istər İslam nəzəriət olsun, istər peyğəmbər nəzəriət olsun, istər haqq, Quran fərqi yoxdur. Hər bir halda Allahın hidayətinə yönəlmiş olursan. Bu siratın adında olan bu müxtəlifliyə baxmayaraq, hamısı ittifaq edib ki, bir məsələ üzərində ittifaq ediblər ki, həmən e, bu doğru yol, bu doğru yola yönəlmək üçün sən nə etməlisən? Allah'a və onun rəsuluna tabe olmalısan. Allah'a və onun rəsuluna tabe olmalısan. Məsələn, kim Allahın rəsuluna sallallahu əleyhi və səlləmə tabe olarsa, o artıq haqqa da tabe olmuşlar. Kim e, haqqa tabe olarsa, artıq o İslam'a tabe olmuş olar. Yəni bunların hamısı eyni, ortaq, belə deyək ki, mənanı özündə e, əks elətdirir. Sonra ayədə buyurur ki: "Sıratal-ladīne an'amta alayhim." Niyəmt bəxş etdiyin kəslərin yoluna. Bizi doğru yola yönəlt. Bunun açıqlaması da hansıdır? Bu sirat-ul-mustaqim, doğru yol hansıdır? Siratallazina en'amta alayhim. Özlərinə nemət bəxş etdiyin kəslərin yoluna. Yəni bu doğru yol Allahın özlərinə nemət bəxş etdiyi kimsələrin yoludur. Və biz baxdıqda Quran-ı Kərimdə başqa yerlərdə özlərinə nemət bəxş edilmiş kimsələr də kimlərdir? Məsələn, o ayələrdən biri Nisa surəsi 69-cu ayə. Allah azze ve celle buyurdu ki: "Kim Allah'a ve Resulüne itaat ederse, işte onlar Allah'ın nimet verdiği peygamberler, sıddıklar, şehitler ve salihlerle beraberdirler. Ne güzel bir yoldaşlık!" Allah'a ve peygambere itaat edenler, mes onlar Allah'ın nimet bahşettiği peygamberler, sıddıklar, şehitler ve ameli salihlerle birlikte olarlar. Onlar necə də gözəl dostlardır. Baxın, biz Fatih surədə deyirik ki, Ehdinəssiratal mustaqim bizi doğru yola yönətd, siratal ladinə nəmte aləhim. Özlərinə nimət bəxş etdiyin kimsələrin yoluna. Yəni həmin bu siratal mustaqim, doğru yol Allahın özlərinə nimət bəxş etdiyi kimsələrin yoludur. Baxın, Nisal surəsi 69-cu ayədə də buyurur ki, Allaha və peyğəmbərə itaat edənlər məhs onlar Allahın nemət bəxş etdiyi. Sonra sadalayır: peyğəmbərlər, siddiliklər, şəhidlər və əməli salihlər. Onlar Allahın həqiqi nemət bəxş etdiyi kimsələrdir. Ona görə də biz az öncə dedik ki, bu mənaların hamısı gəlir harda cəm olur? Allaha və onun rəsuluna tabeçilikdə. Yəni siratal-ı müstaqim dedikdə doğru yola tahavüsilik dedikdə, de, doğru yol dedikdə, de, Allah'a və onun rəsuluna tabe olunan bir yoldur. Əgər bir şəxs Allah'a və onun rəsuluna tabe olursa, on, onun yolu ilə gedirsə, deməli o, siratıl mustaqim üzərindədir. Allah bizləri də onlardan etsin. Ghayrıl mağdubi alayhıma gəldikdə İbn Cərir At-Tabarahi rəhimuhu deyir ki, onlar humul <fo SButs CGI> yahud. Onlar yahudilərdi. Və eyni zamanda Haqqı bilib ona əməl etməyənlər də yenə də qəzəbə uğramışlar hesab olunur. Vəddalil dedikdə azmışlar dedikdə humunla sal. Qabilə bi'setun Nebi sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməmişdən öncə olan Nestranilərdən gəlir söhbət ki, onlar azğınlıq üzərində idilər. Və həmçinin cahilcəsinə haqqı bilmədən əməl edənlər də proyaya daxildir. Qəzəbə uğramışların yolu dedikdə, həmçinin o nəzər tur ki, onların istəkləri, niyyətləri, iradələri pozulub. Onlar haqqı bildiyi halda ondan yan keçiblər. Bilə-bilə artıq haqqı tərk ediblər. Haqqdan azmışlar da dedikdə, elmi tərk edənlərdir. Elmi tərk ediblər, elimsiz, cahil qalıblar və bu cahillikləri onlara azğınlıqlar içərisində çaşqın bir halda saxlayıb. Onlar başı qarışmış, çaşmış, nə edəcəyini bilməyən bir toplum halına gəliblər. Və beləcə içlərində olan, onları idarə edənlər belə deyək ki, rahibləri, keşişləri, özlərinin elm adamı adlandırdıqları onları öz nəfsisi istəklərinə uyğun idarə ediblər, yönləndiriblər azğınlıq üzərinə, cahillik üzərinə, bidəətlər, xurafatlar üzərinə. Və beləcə Onlar da haqdan azbır. Və bunların ikisi də Yahudilərin tutduğu yolda, Nəsrənilərin tutduğu yolda nədir? İkisi də xarab olan, fasid olan yollardır. Burdakı ayədə azmışların Yahudilər olmasına gəldikdə, mayda surəsi 60-cı ayədə Allah höccə ilə buyurur ki: "Məlləənəhullahu və gədibə əleyh." Bu Allahın lənətlədiyi və qəzəbləndiyi kəsslərdir. Qəzəbə uğramış və haqdan azmışları yoluna yönəltmə. Və Məidə surəsə 60-da buyurur ki: "Allah Azərbaycanlə bunlar, bu kəsələr Allahın lənətlədiyi və qəzəbləndiyi kəsələrdir." Bunlar Yahudilər haqqında bunu buyurur Allah عزوجəllə. Və haqqdan azanlar haqqında isə buyurur ki: "Qaddallu min qablu və adllu kəsiran və dallu an sawa'is səbil." Öncedən azmış bir çoxlarını da azdırmış və doğru yoldan uzaqlaşmış bir toplum. Bunlar da nəsrənlər haqqındadır. Öncedən azmış, bir çoxlarını da azdırmış və doğru yoldan uzaqlaşmış bir toplum. Bu da Maide surəsi 77-ci ayədir. Yəni Fatiha surəsində qəzəbə uğramışların və azmışların yoluna bizi yönəltmə dedikdə alimlər deyir ki, bunlar Yahudi və nəsrənlərdir. Bunu boşuna demirlər, yəni bu digər ayələrdə bunun izahları gəlir. Yəni Burda qəzəbə uğramışlar deyəndə Yahudlar nəzərdə tutulur və azmışlar da deyəndə nəsraniyyənin nəzərdə tutulur.